İtaliyanın Florenatura portalında Heydər Əliyev mərkəzi ilə bağlı məqalə yerləşdirilib. Yazda müasir Bakının ən möhtəşəm tikililərindən biri sayılan Heydər Əliyev mərkəzi haqqında ətraflı məlumat verilir. Qeyd olunur ki, dünya şöhrətli memar Zaha Hadinin layihəsi əsasında inşa edilən bu fərqli arxitektura nümunəsi Azərbaycan paytaxtının mənzərəsinə daha da gözəllik qatır. Binanın daxili və xarici görüntülərinin bir-birini tamamlaması diqqəti cəlb edən məqamlardandır. Məqalədə sürətli inkişafın müşahidə olunduğu Azərbaycanda belə bir layihənin həyata keçirilməsinin heç də təsadüf olmadığı diqqətə çatdırılıb. Qeyd olunur ki, Avropaya inteqrasiya yolunu seçmiş bu ölkənin şəhərləri və rayonları getdikcə müasirləşir və yeni görkəm alır. Yazda Eurovision 2012 mahnı müsabiqəsinin keçirildiyi, dünyada bənzəri olmayan Baku Crystal Hall'dan, müasir incəsənətin rəmzi sayılan alov qüllələri kompleksindən də bəhs edilir.